Faktiki hava açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən apayə verilən xabərə görə fevralın 26-sı saat 9:00 olan məlumata əsasən, əvvəlcədən xəbər verildiyi kimi, bəzi yerlərdə hava şəraiti ara-bir yağışlı olub. Dağlıq rayonlarda isə ara-bir qar yağıb. Qar örtüyünün hündürlüyü şəkildə 6 sm Yardımlı, Qızda 4 sm, Lerik, Şahdağda 3 sm. Oğuzda 2 santimetr, Qəbələ, Gədəbəydə 1 santimetr olub. Düşən yağıntının miqdarı Oğuz, Şəki, Qəbələ, Altağac, Qız, Şabran, Tərtər, -tər, Bərdə, Mingəçevir, Göyçay, Zərdab, İmişli, Kürdəmir, Sabirabad, Yardımlı, Lerik, Naxtəvan, Daşkəsən, Gədəbəy, Göygöl, Naftalan, Gəncə, Şəmkir, Ağdam, İsmayıllı, Balakən, Zaqatala, Şamaxı, Quba, Xaltanda 2 millimetrlədək olub. Havanın minimal temperaturu Bakıda və Abşeron yarımadasında 0 dərəcəyə yaxın, Quba müxtəlif respublikasında 5-10, Aran rayonlarında 0-2, dağlıq rayonlarda 7-12, yüksək dağlıq ərazilərdə isə 18 dərəcəyədək şaxdı olub.